Galanews.com saytı xəbər verir ki, Filippindən Yaponiyaya hərəkət edən təyyarədə yanğın baş verib. 8 nəfər daşıyan və Filippinin Ninoy Aquino Beynəlxalq Hava Limanından uçuş edən şəxsi təyyarənin göyərtəsində Kanadalı bir xəstə, qohumu, 2 həkim, 1 tibb bacısı və 3 kabin heyətinin olduğu bildirilib. Təyyarədə olan 8 nəfərin də həyatını itirdiyi vurğulanıb. Filippin Mülki Aviasiya Təşkilatı səlahiyyətlilərinin qəzanın səbəbini araşdırmaq üçün uçuş zolağında olduqları qeyd edilib. Qeyd edək ki, qəzada həyatını itirənlərin şəxsiyyəti ilə bağlı heç bir açıqlama verilməyib.